sen kahve ver, bir tane de steçan ver bana. Çok dersler olsun. Bu ifadeni söylemek mecburiyetindeyim artık. Bir şey indir ki bu kamanda özünü yarı değiştirebilir. İster. Yemeği ise? Yok. Çay getirin. Asya futbola bakalım. İnternetin puluna verin sen. Asya futbola bakalım, imkan ver. Fuat! Dur kapını aç da. Futbola bakıram, dur özünü aç. Ellerim para şokludu. Aa, mən elə bildim Asiya çocuq qapını. Nəsə lazımdır? İki kəlmə zəng eləməliyəm, yəməmə gildən danışmağa, telefonumuz kəsilib. Buyur, keç. Sağ ol. Kim idi qapındayım? Qapı qonşumuz Tacirə xan. Nə deyirdi? Bilmirsən, yenə deyirdi. Hə, telefon istirdi. Gəl belə eləyək. Gəl bununla 50-50-yə müqavilə imzalayaq. Ya da ki, mən gələn səfər maaş alanda onların evinə bir dənə telefon alım. Yaxşı da, insandır. Telefondur da, nə qədər danışır, danışsın da. Sən Allah, yaxşı qutar edin. Ay, bu yaxşı da, yaxşı. Gələcək də. Sən də bir tərəfdə. Yox, bilmirəm. Hmm, şey, nəsə hanı? Çıxmadadır, qabı yox. Amma gələcək də gələcək. A few moments later. Telefon verim ya? Yox, mağazaya düşməliyəm. Uşaqla da mağazanın pazarı qalmır da. Bir işçi deyə uşağa baxın, gəlirəm. Həftədə bir dəfə futbol olur, onu da rahat baxa bilmirəm. Asya, gəl götür bu uşağı. Asya! Apar qoxunu ya. Xoş gəlmisən, qardaşım. İnsan susuz 3 gün yaşaya bilir də, xəbərin var? Valla, sifarişlər çox deyə. Borcun nə gedir? 5 min. Buyur. A few moments later. Alın dümləmi futbola baxıram, biraq xəstəsən. Nə görmüşsə bu futbolda, 22 nəfər düşüb bir dənə topun dalınacaq. Hə, bir oyuncu 22 dənə də top olmalıdır da stadionda, hə? Sən Allah, sən danışma da futboldan. Sənə görə heç qola da baxa bilmədim. Artıq bir neçə dəqiqə qalıb, hörmətli tamaşaçılar, hələ də qolsuz bərabərlik davam edir. Görəsən, bu oyunda qalib olan tərəf olacaq, ya yox. Belə görürəm ki, hər iki komandada artıq keçəcəyə razılaşır. Amma yenə də Milan komandası bununla razılaşmaq istəmir və Rossonierlərin hücumunu izləyirik. Ricardo Rodriguez topla irəliyir. Ötürür topu Bakayoko'ya. Bakayoko bir futbolcunu keçir, ikincisini aldı və sol tərəfdə boş Milan komandası. Nə oldu? Asya! Hala ışığın sönməli bu günə qalmışdı. Serialımız başlayır, baxa. Qayın görün bizimki neyini, toyaq futbola baxırdı. Gəl, gəl, gəl. Fuad! Futbol qutardı, Fuad! Fuad?
Mən çox gün görmədim, bil ki dünyada ah nə dərdə düşdüm, cavab.